Bugün milli qəhrəman Albert Agarunovun anadan olmasından 46 il keçir. Albert Agarunov 1969-cu il aprelin 25-də Bakıda anadan olub. Qarabağ müharibəsi başlarından sonra könüllü olaraq cəbhəyə yollanıb, tank komandiri təyin edilib və Şuşada döyüşlərə başlayıb. Onun tankçı ekipajı tezliklə bütün cəbhə xəttində şöhrət qazanıb. Xankəndi, Daşaltı, Cəmili istiqamətlərində düşmənə ağır zərbələr vurub. Onlarla yarağını və xeyli hərbi texnikanı məhv edib. 1992-ci il mayın 8-də Şuşa uğrunda gedən döyüşlərdə qeyri-bərabər döyüşdə qəhrəmanlıqla həlak olub. Albertin cəbhədə qazandığı uğurlarını əks etdirən kadrlar Aynəsin qızıl fonduna bu gün də qorunub saxlanılır. Aynəsin çəkiliş qrupunun obyektivinə həkk olunan bu kadrlarda Albert bir Azərbaycan uğrunda nə üçün vuruşduğunu açıq verir. Qəhrəmanın müharibə yoldaşları deyir ki, o dövrdə tankçılar tanklarını onun şərəfinə Albert adlandırırdılar. Onun atdığı mərminin heç biri başa çıxmadı. Heç biri. Onun talihi ələ getirdi ki, mayın 8-ci ermənilərin o güclü hücumunda səhərə yaxın idi. Arsa 7-8 arasında Albert şəhid oldu. Albert şəhid oldu. Ondan sonra